Bakı Ağır Cinayətlər Məhkəməsində az yaşlı qızlarına təcavüzlə təqsirləndirilən 56 yaşlı Sahib Şıxıyevin barəsində olan cinayət işi üzrə məhkəmə araşdırması başa çatıb. Hakim Novruz Kərimovun sədrliyi ilə keçirilən məhkəmə iclasında hökm oxunub. Hökmə əsasən Sahib Şıxıyev 16 il müddətinə azadlıqdan məhrum edilib. İttihama görə Sahib Şıxıyev yetkinlik yaşına çatmayan iki qızına qarşı əxlaqsız hərəkətlər edib. Ona qarşı cinayət məcəlləsinin 150.3.3-cü və 150.2.3-cü maddələri ittiham irəli sürülüb. Bakının Sabunçu rayonunda bir nəfər zəhərlənib. Qala TV xəbər verir ki, hadisə Zabrat qəsəbəsində baş verib. Belə ki, 1998-ci il təvəllüdlü Musayeva Zəhra Əvəzağa qızı yaşadığı evin qonaq otağında dəm qazından zəhərlənib. Dəm qazından boğulan Zəhra Musayeva xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib.